Rusiya Prezidenti Vladimir Putin dünən gün ortadan sonra Kiyevlə gözlənilən danışıqlarla əlaqədar Ukraynada qoşunların irəliləyişini dayandırmağı əmr edib. Lakin qarşı tərəfin diyalogdan imtina etməsi səbəbindən bugün gün ortadan sonra hərəkət bərpa edilib. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bu barədə jurnalistlərə Rusiya dövlət başçısının mətbuat katibi Dmitri Peskov məlumat verib. Dünən gün ortadan sonra Ukrayna rəhbərliyi ilə gözlənilən danışıqlarla əlaqədar olaraq Rusiyanın Ali Baş Komandanı və Prezidenti Rusiya qoşunlarının əsas qüvvələrinin irəliləyişinin dayandırılması barədə göstəriş verib, deyə Kreml sözcüsü bildirib. O, izah edib ki, əslində Ukrayna tərəfi danışıqlardan imtina etdiyinə görə bugün gün ortadan sonra Rusiyanın əsas qüvvələri əməliyyat planına uyğun olaraq irəliləyişlərini bərpa ediblər.